Deyirəm, bu güllər içərisində ən zərifi, ən incəsi bənövşələrdir. Baxmayaraq onlar, bəlkə də elə buna görədir ki, o ilk dəfə qar altından çıxdığına görə onlar çox kövrək olurlar, titrək olurlar, soyuqdan üşüyən olurlar. Ona görə bunların boynu bükük olur. Sığınırlar kol dibinə. Kos onların vətənidir. Kol dibinə sığındığından onların boynu həmişə aşağı əyilir. Mənə elə gəlir ki, bənövşələr həyalı gəlinlərə bənzəyir. Həyalı qız gəlinlərimizə bənzəyir, nəvələrimizə bənzəyir. Ona görə də güllər içərisində ən çox sevdiyim gül bənövşədir. Bu bənövşələrə həsr elədiyim Ay ömrümün bənövşəsi adlı şeirini ingiliscə təqdim edəcəm. Dinləyin. Ay ömrümün bənövşəsi, neçə bağ bərədən keçdim. Kol dibində şehə düşdüm. Çiçəklərdən səni seçdim. Səni boynu bükük gördüm. Yaman haldan hala düşdüm. Ay ömrümün bənövşəsi. Kol dibində mürgü vurdun. Məsum boyun vurdun. Qəlbimizə yara vurdun. Sən niyə qəsdimə durdun? Qəlbimin incə çiçəyi, ay ömrümün bənövşəsi. Çiçəklərdən birincisən, ürəyimdə dürüncüsən. Kimdən küsüz incimisən, əlimizdən qəm yemisən. Niyə boynunu bükmüsən ay ömrümün bənövşəsi? Kol sənin vətənindir. Jalələr camalın sənin. Sənə nəğmələr dedikcə süzülür göz yaşım mənim. Həyalı gəlin kimisən ay ömrümün bənövşəsi. Dünyada gül çiçək çoxdur. Ürəyimə yatan yoxdur. Mənim kimi sevənlərin sənin tək sevgili yoxdur. Qəlbimin zərif gülşəsi, ay ömrümün bənövşəsi. Qələmi sınsın fələyin, sizi boynu bükük çəkir. Bu dünyada yükünüzün çoxunu bu qurban çəkir. Evi yıxılsın fələyin, bəxtimizi də kəm çəkib. Ay ömrümün bənövşəsi. Qəlbimin zərif gülşəsi, ay ömrümün bənövşəsi. Evi yıxılsın fələyin, bəxtimizi də kəm çəkib. Ay ömrümün bənövşəsi. Diqqətinizə görə sağ olun.